Noyabrın 24-də Rusiyada Xalq Təsərrüfatı Nailiyyətləri sərgisində yerləşən Azərbaycan pavilyonunda Qara Qarayevin əsərlərindən ibarət konsert təşkil olunacaq. Bu silsilədə olan konsertlər Rusiya paytaxtındakı Qara Qarayev adına uşaq musiqi məktəbi tərəfindən Moskvanın digər musiqi məktəblərinin iştirakı ilə keçirilir. Tədbir daha Azərbaycan bəstəkarı Qara Qarayevin yaradıcılığının tanıdılması məqsədlə təşkil olunub. Konsertdə Qara Qarayevin və 20-ci əsrin digər bəstəkarlarının əsərləri səsləndiriləcək. Moskvadakı Qara Qarayev adına uşaq musiqi məktəbi Azərbaycan Respublikasının hüdudlarından kənarda yerləşən yeganə tədris müəssisəsidir ki, tanınmış bəstəkarın adını daşıyır. Qara Qarayevin musiqisi məktəbin sinif otaqlarında daim səslənir, şagirdlərin əksəriyyəti ustadın əsərlərini müsabiqələrdə, festivallarda, o cümlədən beynəlxalq festivallarda ifa edir. Laureat və diplom adını qazanırlar.